Dəyərli izləyicilərimiz, hörmətli xanımlar və cənablar, bu gün sizləri münasib bir təkliflə Sabunçu qəsəbəsindən salamlayırıq. Sabunçu qəsəbəsində, Sabunçu qəsəbəsinin ən yaxşı yerlərindən birində yerləşən 4 otaqdan ibarət 2 mərtəbəli həyət evini çəkib sizlərə təqdim edirik. Birinci mərtəbədə yerləşən geniş otağımız, birinci mərtəbə dəhliz sistemi ilədir. Dəhliz və mətbəx birlikdə hal-hazırda gördüyünüz. Sağda yerləşən sanitar qovşaq və hamam otağıdır. Şəxsi tikilidir, şəxsi təmirdir, keyfiyyətlə inşa olunub, zövqlə təmir olunub, sanitar qovşaq və hamam otağı. Keçid edək ikinci mərtəbəyə. Evin yerləşmə yerinə söz ola bilməz. İkinci mərtəbədə yerləşən qonaq otağı, evin yerləşmə yeri Sabunçu Bələdiyyəsinin 300 metr məsafəsində yerləşir. Növbəti ikinci yataq otağı. Qeyd etdiyim kimi şəxsi tikilidir, şəxsi təmirdir, yerləşmə yerinə söz ola bilməz. İkinci mərtəbədə yerləşən sonuncu yataq otağı ümumilikdə 4 otaqdan ibarətdir. Normal həyətyanı sahəsi var, düzdür, avtomobil daxil ola bilmir. Keçid edək evin həyətyanı sahəsinə. Əsas yola dayanacağa cəmi 100 metr məsafəsi var. Bu isə həmin qeyd elədiyim həyətyanı sahə. Kombi sistemi ilə təchiz olunub, kommunalları qaydasında sənəd isə bələdiyyədir. Qiyməti 67 min manatdır, az miqdarda endirim nəzərdə tutulub. Səhifəmizdə nömrəmiz var.